Eşitdim, sən məni Ceyranbatana çağırırdın. Hara çağırsan? Gəlirsən, gəl. Gəl, Problem yoxdur. haradadır? Hara gəlim? Seyranbatanda yeni qəsəbədə. Yeni qəsəbədə evin İki nömrəli məktəbin arxası. Gəl ora Red Bull sən əflatun denən gətirib qapıma düşürdəcəklər. düşürdəcəklər. Mən sıra polislərlə gəlicəm. Problem deyil ki. Gəl kimlən rəyin istəyir gəl. Ha. Gəl. Sən belə söylesən məni efirdə fikirləşmirsən mi? Mən səni yazdırıb polisə verəcəm. Səni məhkəmələrdə süründürəcəm. Elə görünür. Görünür. Sən məni tanımırsan. Mənim adım Şıkıdır. Şıkkıllama da onda. Şıkkıllayacağım. Onda pıkkılla. Yok, elə pıkkıldan axırda görərik. Onda pıkkılla. Yaxşı pıkk pıkk elə. Sən mənim qulaq as. Mən sənə deyirəm ki, məndən zarafat eləmə də. Ağzımdan qəşəng sözlər çıxmasın. Normal bir Mən də oğlan kimi məndən zarafat eləmə. Mən sənə xəbərdarlığımı indi elədim. Sən bir də məndən zarafat eləsən, məndən yaxşı söz gözləməyəcəksən. Bax, and olsun Allah. onda Yəni, canımda 500 nəfər var. 500 nəfər var. İstəmirəm də, yəni. Necə deyim sənə? Sən nəsə artıq söz deyəm. Özünə hörmət qoysan, deyir, yaxşı qaçan at özünə qamçı vurdurmaz. Bildin də sən. yaxşı, ya gel barışaq. Kimlə? Sənlə. Bir uşaq da öyle. Mənim səndən xoşum gəlir. Mən istəmirəm sən söyüş. Xoşun, mənim de senden xoşum gəlir. Eşitirsən. Amma qrabatda. Xoşun gəlir məsələn başa. Başa düşmədim. Mən elə Burada bilirdim. başa düşməli içində yoxdur. Duyan görüm. Sənin poliçə etsin məndən xoşun gəlsə krafatda. Sən pasif, sən aktif. Eşitmədin? Pasif sən yoxsa aktif? Yox, mən səndən nəsə başqa söhbət edeyim. Mən səndən görürəm ki, xoşluqla girmir. Aha. Mən sənə deyirəm gəl barışa. Sən deyirsən ki, yox, mən səndən xoşum gəlir Daha qrafa. xoşluqla girmir. Gələsə, ümmi necə deyim? Sən bura bax, sən bir dənə söz deyim. Bu yaxşı saxlamısan, saxlamısan üz başı. Bu aşağıda nədir bunu qoymuşsan? Bir dənə bunun mənasını dedə mənə. Optla da başa düşsən, sən indi bilmirsən, mən səni öyrədə bilərəm, problem deyil. Yəni internetdə videolar doludur. Lazımdırsa любой zaman göndərə bilərəm. VPN ilə girirsən, baxa bilərsən, öyrənərsən nəyə lazımdır. Sana bir tane benden sana mesle magı deyip oynama çıkma. Dalımca danışma eşitirsen beni. Bacardığın kadar da benden 5 metre kenarı gez. Yaxşı çıkıram ama dalımca hepsine danışma. Yaxşı bacardığın kadar benden kenar gez. Yoksa benden normalde sen söz eşitmeyesen. Ben sana söz dedim. Ben senin kimlerden mezelenmirem. Ama ben seninle mezelensem. Çıxsan Ne de diyeyim?